اللهم صل على محمد وال محمد بسم الله الرحمن الرحيم الحمد لله الذي جعل الحمد مفتاحا لذكره وسببا للمزيد من فضله ودليلا على آلائه وأزمته. والصلاة والسلام على سيد المرسلين وخاتم النبيين مولانا أبو القاسم محمد صلى الله عليه وآله وسلم وعلى آله الطيبين الطاهرين ولا سيما على سلالة النبوة وبقية العترة والسفة صاحب الزمان ومظهر الإيمان ومعلن أحكام القرآن اللهم نور بنوره كل ظلمة وهدى بركنه كل بدعة، واقسم به كل جبار، وأخمد بسيفه كل نار، وَأَذِلَّ بسلطانه كل سلطان. آمين. رب العالمين. أُتن مجلس لارمز دا bəs bu yerə çatdı ki şeytan insanlarda vəsvesə eliyir vəsvəsədən başqa əlindən bir şey gəlmir amma vəsvəsəsində ümidi vardı üzvürür israr eliyir və yorulmur heç kəsdən də məyusdur hər bir insana əgər gücü çatsa gedir vaxt qoyur çalışır ta istədiyinə çatana qədər bəhsür deyidi ki bəzi amillər var ki onlar Şeytanın vəsvəsəsi insanda zəif eləyir. O amillər səbəb olur. İnsanlar vəsvəsədən uzaq olsunlar. Və ya hüd o amillər səbəb olur ki, şeytanın vəsvəsəsinin təsiri olmasın. O vəsvesələr içə şeytan insanda eliyir onların xasiyyətin aradan aparır gücün zəiflədir və şeytan məqsədə çata bilmir və nəticədə budur ki insan o vəsvesədən nicat tapır. O amillərdən 5 dənə qabaqçadan oxumuşduq altıncı cün mühəmmədi budur ki insan həmişə Allahı zikr eləyə zikrullah Allahı yad salmaq Allahı yadda saxlamaq Allahdan ayrılmamaq bu ən mühüm və güclü amıldı ki insanın bütün əməllərin, əqidəsinin, axlaqının, imanının və ibadətlərinin şeytanın vəsvəsəsindən nicat verir. Hər bir insan əgər şeytanın vəsvesəsindən uzaq olsa nicat tapacaq və uzaq olmağına da ən mühüm amil budur ki, zikr eləsin. Zikrdən uzaqlaşsa, şeytan yaxınlaşacaq. Əgər zikrdən uzaqlaşdı, şeytan müsəllət olacaq, ona sültə tapacaq, əhatə eləyəcək əh etlədi məqsədə çatacaq. Nəticə budur ki, ən mühüm amil budur ki, insan özün Allahdan ayırmıya. Həmişə onu öz yanında görə, özün Allahın məhzərində görə, Allahı basır bilə görən, səmiə bilə eşidən və bilək ki pərvərdigar alam bundan ayrıdır. Bax bu his əgər bir insanda yaransa bu his bir möhkəm sədd idi şeytanın vəsvəsələrinin qabağında. İmam Sadiq əleyhissəlamın hədisi belədir. Bu sözü mən hardan deyirəm? İmam Sadiq əleyhissəlam buyurur: Buyurur la yatamakkan ash-shaytana bilwaswasa min al-abd illa waqad a'raza an zikrillah la yatamakkan shaytan tamakkun tapa bilmaz yani insana ihatel bilmaz nazaman O zaman ki vaqad a'rza an zikrullah. Agar insan zikr ilə bir yerdə mənus olsa. Təməkkün tapar nə vaxt? O zaman ki a'rza an zikrullah. Agar insan Allahın zikrindən eraz eləsə, yəni uzaqlaşsa. Zikr-i ilahi nədir? Zikr-i ilahi budur ki Allah insanın yadından çıxmıya. Ən də istir dilində zikri Sübhana Allah, Allahu Əkbər, La ilaha illallah desin ya deməsin. Bu ki insanın ürəyində Allah var və onu yadından çıxatmır. Harac edəndə hiss elir ki o məni görür, o məni baxır, o məndən xəbəri var, bilir. Buna deyirlər zikr. Allah dilində desə də, deməsə də, əsas budur ki, günah qabağa çıxanda bilir ki, günah çıxıb, amma Allahda baxır. Haram qabağa çıxır, görür. Müsibət qabağa çıxır, bunları bilir ki, Allah mənnəndir. Bu ki, insanda bu hiss yaranır ki, Allah mənnəndir. Bu his hər adamda yoxdur. Hər bir insanda bu hiss yaransa, onda bu insana vəsvəsənin təsiri olmayacaq. Həzrət buyurur: "La yatamakkan ash-şeytanu bilwaswasa min al-abd." Şeytan vəsvəsə tapa bilməz. Nə vaxt vəsvəsə tapa bilər? İllə vəqəd ərzə an zikrillah. Elayki o zikirdən uzaqlaşdı elə ki Allahı öz yanında hissələmədi elə ki özün Allahın huzurunda hissələmədi o onda cücələcək vəstəha nəbi əmrə nə vaxt şeytan insana ihateli bilər vəstəha nəbi əmrə yəni Allahın azamətini əgər insan yüngül görsə Allah'ın azaməti ağırdır. Allah'ın azaməti böyükdür. Əgər insanın nəzərində o əzəmət xırdalsa, kiçilsə, balacalaşsa onda şeytan zöreləyə bilər. Və əskənə ilə nəhyə bax görürsən, attım attım cədir. Biri budur ki, ərəzəən zikrullah. Zikirdən əraz eləyir, uzaqlaşır. Zekridan ki iraz elədi və stəhana bi əmrə Allahın əmrlərinin əzəmətini yüngül görəcək. Mühüm saymayacaq. Elə ki onları mühüm saymadı və askana ilə nəhyə onda Allahın haramlarının içində qərar tapacaq. Görəcək ki, haramlar yaxınlaşdı, bu da rəğbət göstərəcək haramlara. Bunu ki çəşti və nəsiə ittilaahu ila sirre yadından çıxardacaq ki o mənə baxır, o məni görür, o məni çəkir, o məni yazır. Bunlar yadından çıxacaq. Bu ikin yadından çıxdı. Allahın ittilası, Allahın nəzarəti, Allah bilirməni, tanıyır məni, yazır, görür. Əgər bu yadından çıxsa onda insan oldu şeytanın. Hazret buyurur ve kezalike iza ata keş şeytan diyir hemçinin eleyki şeytan geldi sen için muvesvesen vesvese halda geldi ne için geldi geldi vesvese eleme için niye vesvese eliyir li yüzille en sabilil hak ta inki seni həqqdən ayırsan həqq nə mənədir həqq Allahın həqiqəti həqq Allahın göndərdiyi İslam həqq Allahın nazil etdiyi kitab həqq Allahın nazil etdiyi əhkam buyurur elə ki vəsbəseliyə elə gəldi nə üçün li yuzillaka ansbililhaqq ta inke sənə həqqdən ayıra və yunsika zikrullah nəticəsi nə ola ta sənin yadından çıxarda Allahın zikrin bilir o bilir ki sənə görə Allahı zikr etəsən o yaxın gələ bilməyəcək çalışır ki indi sənin yadından çıxarda Allahın zikrin necə müvəssən li yuzillaka ansabililhaq ta inki səni həx yolundan uzaqlaşdırsan elə ki uzaqlaşdırdıq onda day Allah sənin yadından çıxacaq yunsiyəke zikrullah çalışacaq ki Allahın zikrin sənin yadından çıxardacaq elə ki yadından çıxdı oldun sərbəst sərbəst şeytanın ixtiyarında sən hara istəsə sürəcək nə əmr etsə ona icra edəcəksən istəmədən niyə görə çünki Allahdan ayrılıbsan vilayət 2 dənədir. Əgər Allahın vilayətindən çıxıbsan, onda şeytanın vilayətindəsən. Buyurur. Fəstaiz. Hazrat buyurur İmam Sadiqə (ə.s.). Fəstaiz minhu bi Rabbikə və Rabbə. Nəticə fəstaiz. Pəs onda sən pənah apar Allaha. Pənah apar Mən hü şeytandan kimə bir rəbbikə və rəbbə öz Allahua və şeytanın Allahına həmon Allah ki səni yaradıb şeytanı da o yaradıb Allah həmon Allahdır. Sən indi ki belədir, indi ki görürsən o belə çalışır, səni uzaqlaşdırır Allahın zikrindən, deyir onda sən Allah'a pənah apar. Allah'a sığın. Əgər sığınsan fa innahu yu'idul haqq'a alal batil. Pervardigar alam beldi. Əgər görsə ki, sən ona tərəf gəlirsən, sən ona sığınırsan, sən ona pənah gətirirsən Allah səni görsə ki belə eləyirsən, yu'ayyidul haqqalil batil, pervardigar alam, onda haqqı sən üçün yaxınlaşdırar, batili səndən uzaqlaşdırar. Haqq batilə qələbətəlar. Və Bə bayaq demədik çünki şeytan gəlir, muvəsbisən, vasvaseliyan halda. Nə üçün gəlir? Li yuzellaka an sabilil haqq, ta səni həqiqdən uzaqlaşdıra. İmam Sadiq al-İslam buyurur: "Sən fəstaiz billah, Allah'a sən pənahət etir. Fəstaiz Allah'a sığın şeytandan." Neynər Allah nəticəsi bu olar. "Fə innahu yu'idul haqqə al-batil." Bəyax işi ki şeytan istirdiyi görə dayona eləyə bilməz. Pərvərdigar-ı alam haqqı batilə qələbə çaldırar və sən həqiqədən ayrılmazsan və sən batilə düşməzsən və yən surulmazlums. Pərvardigar alam məzlum insana nüsrət elleyər. Şeytan istirdisənə zülm elleyə. Sən qoşulmadın ona. Özün özünə zülm eləmədin. Şeytanla ələlə vermədin ki, özünə zülm elleyəsən. İndicə belə eləmə dün pərverdirgar alam şeytan ki istirdi sənə zülm eləsin və səni məzlum vaqe eləsin pərverdirgar alam burda nüsrət elər və yan surul məzlum məzluma nüsrət eliyər. Vələn təqdirəllahaza bu mühüm mətləbdir. Həzrət buyurur ki, vələn təqdirəllahaza sən Nə qədər çalışasan, şeytanın əlindən qutara bilməyəcəksən. Onun yolu var. Əgər o yolu tapa bildin, onda qutaracaqsan. Amma əgər o yolu tapa bilmədin, yenə də axır şeytan sənə qələbə çalacaq. O yol nədir? Həzrət buyurur ki, bəli, mən dedim sənə, "Fəstaiz minhu." Allaha sən şeytandan pənah apar amma yaxşı bir dəfə dedin auzu billahi minəşşeytanir rəcim bundan iş bitdi bundan iş qutarmadı bənəy nə məlisən həzrət buyurur və mərifət ətiyane və lən təqdir əlahaza və mərifət ətiyane və Va məzahə biwaswasətih sən elə bilməyəcəksən şeytanın gəlməyindən və şeytanın yollarından Şeytanın vesvesələrindən necat tapasan? Bəs nə ilə sən necat tapa bilərsən? Buyurur illə bi devamil muraqəbə. Gərək muraqəbətə çox aldasan. Mütədavim ara vermədən ardıcılığı ilə əgər belə olsa deyir hə onda olar. Amma bir dəfə estəğfirullah rəbbivə tövbələ Auz billahi minash shaytanir racim qutardı duharamı olmaz ondan buyurur yok gələsən əgər istəsən bu işdə qələbə çalasan müvəffəqiyyət əldə edəsən buyurur illa bi dawamil muraqabe muraqabe yəni özünə nəzarəti çox aldasan o zikri qoymayasan səndən ayrılə vel istiqamət ala bəsatil xidmə Şeytan bir də nə bəsət açıb istir ki səni yoldan çıxarsın. Səni aparsın öz qoşununa tərəf. Buyurur əgər sən istəsən bundan nicat tapasan və bunun bərabərində istiqamət elə biləsən, müqavimət elə biləsən, dayanabiləsən, əgər belə eləsən onda gərək bir davamlı muraqəbə gerək onu mürakabeti ...özünde... ...davamlı olarak... ...mürakibet eylesen... ...ve heybetil muttali, ...ve heybetil muttali, O ki perverdi gari alem... ...senin halu, on, ...ittilası var... Baxır, ...bilir... bayaq dedi şeytan istirdi... ...nes ye ittila... ila sirri... ...şeytanın... ...vesvesesinin neticesi budur ki... Allahın ittilasını yadından çıxarda. Yadından çıxa ki o sənə baxır. Buyurur, əgər sən müraqibət eləyə biləsən, davamlı olaraq müraqibət eləyə biləsən və heybətül mutlə Allahın azaməti ki, sənin halından ittilası var, o qalacaq səndə və kəsratı zikre. Bax, kəsratı zikri ilə bu mümkündür. Qoymayasan Allah sənin yadından çıxa əgər bunu eləyə bilsən müvəffəq olacaqsan mərhum allamadan soruşublar danışıb deyib söhbətin qabağı var onları keçirəm ta ki gələr müraqibiyə müraqibiyət çatanda deyir ki müraqibə insan özü özünə davamlı olaraq müraqibə eləməlidir yani nəzarət eləməlidir ondan sonra deyir dir hər gün mən nəzarəti özümdə azeliyəndə günüz nəzarəti özümdə azeliyəndə gecə ibadətimdən başa düşərəm ki bu gün mənim nəzarətim az olub yəni nəzarətin təsiri bu qədərdir əgər insan günüz özünə nəzarət eləyə bildi gözlərinə qulağına dilinə danışmağına əməlinə yeməyinə hər bir şeyinə nəzarət elədi ki, Allahın əmrindən çıxmasın. Nəzarət güclü olsa, buyurur onda nəticə alacaqsan. Ona görə də həzrət buyurur: "Bi-davamul muraqəbə, gerək muraqəbəti çoxaldasan. Və istiqamət-ül ala bəsatil xidmə, müqavəmət-ül çoxaldasan. Və heybət-ül muttali və kəsrat-üz-zikr" bubbuları gərək özündə çoxaldasan. Bir cümləsi də var həzrətin buyurur: "Və əmməl məhmulul əuqatə." O adam ki zəif baxır belə şeylərə, ehmal eləyir. Zəif baxır, ciddi baxmır, diqqətlə mürəqibət eləmir, müqavimət eləmir. Müqavimətdə güclü olmur, deyir ki, "Fəhuvə şey düşəcək." və əgər bir adam müraqibət güclü elədi, nəticə alacaq. Amma əgər buyurur, müraqibət güclü olmasa, həzrət buyurur, fəh və seydü şeytan. Bu şeytanın payıdır. Seyd ona deyirlər ki, birincə deyir seyd eləyir, yəni o, övürməyə deyirlər seyd elədi. Birincə gedir övürür, onu salır telliyə. Ona deyirlər seyd elədi. Seydin mənası budur. Hazret buyurur: "Əgər el-məhmulul-əuqate bi adam ki, ehmal elədi, zəiflik elədi, müraqibəni boşladı, müraqibəni azad etdi, fə hüve seydü şeytan." Bu şeytanın seydidir. Yəni şeytanı şikar eləyəcək, o vuranlar kimin bunu aparacaq, salacaq öz tələsinə axırda qirifdar olacaq Musa alayhis salam elə ki elan elədi bildirdi bütün insanlara Allahın əhkamlarının biri də zəkatdır Qurana xəbər getdi ki belə bir qanun gəlib qanun budur ki gərək malın zəkatını verəsən malun vacib hissələrin ayirasan, qazancu ayıparasan. Bu ağır gəldi buna. Hətta bəziləri yazırlar ki, Hz. Musa (aleyhissalam) Qarunun parəsində azad razı oldu. Dedi 1000 qoyundan biri zəkatdı. Yenə Qarun hesab elədi, gördü yox min qoyundan birin də hesab eləsəm gör nə qədə eləyir Qarunun məşhurdur ki, dünyada neçə nəfər mali cəhətdən güclü olub və tarix onların adını səftdeliyib, biri də Qarun idi öz əsrində. Gördü yox olmayacaq. Yığdı cəmaati onlara istədiyi Başsa salacı Musa peygamber namaz dedi qılduq, oruç dedi tutduq, vacib dedi elədiq, haram dedi eləmədi. İndi də deyəsən bizim və sizin mallarımızı istir bizim əlimizdən ala. Nə fikirləyirsiz? Onlar da dedi ki, sən hamıdan böyük, sən hamıdan gücdürsən, sən nə məsləhət bilsən o yaxşıdır. Dede Çeyitcə dön falan yerdə bir mərufə qadın var, əxlaqsız onu gətirin bura. Getdilər, gətirdilər, ondan danışdı. Dedi ki, belə bir məsələ var, Musa peyğəmbərim barəsində olacaq. Sənə nə istəsən mən mükafat verəcəyəm ta inki sən mən istəyən vaxtda Musa'nın barəsində köhmət verəsən, onu şərləyəsən və desən ki, onun mənə başqa bir niyyəti var idi, yaxud məndən pis əməlləri eliyib. Məclis təşkil elədilər, böyük bir məclis, Hz. Musa (əleyhissələm) dəvət elədilər, orada mövzüləsin. Hz. Musa mövzüləyən vaxtlarda cürə-bə-cürə cürə söhbətlər elədi, haramları saydı, haramları sayanda zinadan da söhbət gəldi. Onda qarın durdu ayağa, dedi ki, "Yağım olsa, bu ki deyirsən, bu haram əməli hər kəs eləsə, ona hədd virəllər, onun cəzası var. Sən də olsan belədir, dedi, fərqi yoxdur. Mən də olsam belədir." Dedi, "Əgər belə olsa, Onda bir də bir adam var ki, o iddia eləyir, "Dir Musa məndən bu əməli eləyib." Ona nədirsən? dedi xanı o adam. Xanıma dedilər, "Dur ayağa." Xanım durdu, paxtı pis insanda olsaydı, haram elyan insanda olsaydı, əxlaqsız da olsaydı, orada Allahın peyğəmbərinə baxdı. özünə inandıra bilmədi açdı məsələni açıq dedi dedi yağmursa bunlar mənə mükafat veriblər ki mən sənə şərt atam sənə tərbət edəm və deyəm ki sən bu işi eləyibsən məndən amma mən onu Allahıma nə deyərəm düzdüm mən pis adamam amma Allahın peyğəmbərinə şərtmağı mən qəbul eləmirəm Hazrat Musa aleyhisselam səcdiyə düşdü. İki dənə söz dedi. Dedi Pərverdigara: "Birinci budur ki, şükr elirəm. Bu qadının əli ilə də olsa mənim abrımı saxladın. Şükr elirəm buna. İkincisi də budur ki, bılar ki mənim düşmənlərimdir. İstədilər mənim abrımı apararlar Pərverdigara. Bıların cəzə asım ver. Qoyma belə qala. Allah əmr elədi, dedi ki, ya Musa, yer sənun ixtiyarında. Demirsən məni Qaruna qələbə ilə qalib elə, yer sənun ixtiyarında. Elə ki Allah yeri qoydu Musa'nın ixtiyarında, Musa üzün tutdu cəmata. Dedi cəmat, kim məndəndir ayrılsın. Çim qarındandı qalsın qarının tərəfində. Hami gəldi biyana iki nəfər qaldı qarınınla. Musa peyğəmbər əmr elədi yerə dedi ki, çək buları özüə. Yer aralandı bir qədər bular batdılar yerə. Onda onlar yalvardılar. Baxmadı, yenə dedi. Yenə bir qədər, yenə bir qədər, yenə bir qədər. Hər gedəndə də onlar yalvarırdılar ki, biz səhv eləmişük. Təubə 3. Qəlat eləmişik biz. Musa baxmadı. Ta incə bunların üçü də getdilər. Yerin altına yer bağlandı. Musa'nın möcüzələrindən biri də buydu. Hələ bunu nə üçün dedim? 2 dənə mətləf var birdan. Mətləbimin biri budur ki, Allah Musaya xitab elədi. O 2 mətləbi. Birincisi buydu ki, dedi Ya'musa Bular 70 dəfə sənə yalvardılar. Bular 70 dəfə sənə yalvardılar. Ki biz səhv eləmişik. Sən baxmadın. Bir dəfə əgər bular mənə yalvarsaydılar mən baxardım. Baba zikr-i ilahıbı dedi ki və izzəti və cəlali Allahın çalamı idi. Ləv iyə ya də'uni əgər bunlar məni çağırsaydılar, bunlar səni çağırdılar. Sənə yalvardılar. Sən baxmadın. 70 dəfə sənə yalvardılar, baxmadın. Bir dəfə mənə yalvarsaydılar, mərratən vahidə Əgər bir dəfə mənə yalvarsaydılar, ləvəcətunī qəribən mücibā. Görəcəydilər ki, mən bunların duaların, istəklərin, xahişlərin qəbul eləyəcəyəm. Burda mətləb nədir? Burda mətləb 2 dənə obdur. Biri budur ki, gördüz ki, əgər Qarun Allahdan ayrıldı, və o şeydün şeytan o düşdü şeytanın seydinə tələsinə o ki imam sadeq aleyhissalam buyurur və əmməl muhmelu li awqate o adamçı zəyif və səhlənçarlığ eləsə müraqibətdə axırda şeytanın seydiyolar düşər onun torbasına bırda qarın düşdü şeytanın torbasına biri bu deyir İkinincisi də budur ki, Pərverdirgar alam dir, əgər məni bir dəfə çağırsaydı, marratan vahide, bir dəfə məni çağırsaydı, lavecaduni qriban muzi, mən onu qəbul eləyəcəydim. Nəticə budur ki, hər bir insan Allah'a yalvarsa, Allahdan yapışsa, Allah ona icazət verəcək. Hər bir insan zikr pərverdirgar aləmi yadından çıxarsa, və Allahdan uzaqlaşsa şeytan onu aparacaq və öz vilayətinə onu giriftar eləyəcək. Məxsusən həmişə Allahın zikri yaxşıdır. Həmişə insan Allah gerə zikr eləyə. Vaxt, bevaxt, gecə, günüz, haramlarda, halallarda, yaslarda, toylarda, şadlıqlarda, gəmlərdə, qusstlərdə, əzə hər yerdə insan gerək Allahı yadından çıxartmaya məxsusən əgər bir icmada bəla hasil ola əgər bir icmada bəla yarana insaniyyətə bəşəriyyətə yer kürəsində bəla yarana bu günki kimin ki bir əzəmətli bir bəla yaranıb insanların içərisində onda zikr pərvərdigar alam Allah'a dua eləmək Allaha yalvarmaq həm bir yandan rəayət hakimlərin sözün, həm bir yandan rəayət elisən o insanlar ki tövsiyə eləyirlər bizə. O tövsiyələrin rəayət etmək o birisi tərəfdən də Allah'a səcdə etmək, Allah'a yalvarmaq, Allahdan ayrılmamaq, Pərvərdigar alam inşallah bütün insanlara, müsəlmanlara, bizə və bizim sözümüzü, səsimizi eşidənlərə nicat versin, öz rəhmətin, bərəkətin nazil olsun, bizi inşallah öz vilayətində sabit qədəm eləsin və şeytanın vilayətindən və səvsəsindən bizi uzaq eləsin inşallah. və salamun aleykum və rəhmetullah və bərəkət